İlahi, doğman sənə bir addımlığında. Bircə addımlığındadır. Amma sənin neçə gündür burada, bu efirdə səsləndirdiyin bir fikir var. Bilmirəm, haqlısan, haqsızsan, onu sən və Allahın bilir ki, mən onu sadəcə ana kimi, kimliyimi bilmək üçün axtarıram. Bəli. Düzdür mü? Danış biraz, çünki mən sizin əvəzizə danışmayayım. Bəli. Biraz üzümüzü də bu tərəfə, hə. Bəli, sadəcə kimliyimə görə onu axtarıram. Kim olduğumu. Bu anaya haqsızlıq etmirsən mi? Hansı anaya? Sənin biolojin. Niyə haqsızdır olur? Mən ondan imtina eləyib üz döndərmirəm ki. Və yaxud da onu təhqir edici bir söz demirəm ki. İlahi. Bugünkü önce bu mektubu okuyun. Buyurun. Ondan sonra gerisi sana aittir. Buyurun. Aziz kızım, aslında kızım da değilsin. İlahe. Sene illerdir korka korka baktığım, seni illerdir korka korka baktığım, seni aktarramda görerken ölseydim daha yaxşıydı. Tek başına yaşadığım derdi, unutmak istediğim acını yeniden yaşadım. Ama bu defa daha ağır. Karanlık küçede genç bir kızın kışkırtısını, ışıklı bir dünyadan zülmete düşmesini, 23 yıl sonra hemen zülmetin beni tapmasını, bilmirəm ne deyim, Allah senin belanı mı versin? Kaşkı ölsəydin. Sen bir defa benim hayatımı mahvettin. Sene göre ben anamı itirdim. Senin derdinden öldü. Benim? Bəli. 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 Mən seni öz rəfiqəmə vermişdim. O da övladları olmayan bir aileye vermişti. Necə olub bu aileye düşmüsən bilmirəm. Qulağım eşidə eşidə, gözüm görə görə, hər gün mənim anam budur, mənim anam budur deyib qışqırırsan. Yaxşı, o qadın sənə yaxşı baxıbsa, get ona da ana deyinə. Görmək istəsən, görüşək. Buradayım. Mən səni övlad kimi qəbul etsəydim, yəqin ki yanımda olardım. Bəlkə səhv etmişəm, düz etmişəm, amma sənə görə çox pisəm. Bəlkə də sənə görə Allah mənə cəzamı da verib. Səni də uğurlu hesab etmirəm. Uğursuzsun. Görüşmək istəsən, buradayım. Bu qədər. İndi kim məni qınayacaq? İndi haqlıyam. O zaman
İlahiye bir söz verir, ilahiye danırsın. Çünkü o diyecek sözler onundur. Bak, indi. Mən bugün məyus olmuram. Mən bugün çox şükür eləyirəm ki, o yükü mənim çiğnimdən götürdü o qadar. İlahi, amma bir addımlığındadır, yanındadır. Olsun da. Görüşmək istəsən... İstəmirəm. Həqiqətən. Bəli. İstəmirəm. Bir addımlığında, yanında... İstəmirəm. Mənim anam budur. İlahi, sonra peşman olabilirsin. Sözlerden sonra inanın ki peşman olmayacağım. Ama sen ele gelmedi mi ki senin günlerdi burada. Mən o ananı, mən o ananı kabul etmərəm. O da bir anadır sonuçta, belki səhv deyirəm. Sen mi imtina edirsən ondan İlahi? Mən ilk dəfədir ki, bir saniyə, ilk dəfədir ki, illər sonra bu studiyada axtaran şəxsin bir addımlığında, amma imtinanı görürəm. Mən imtina görmüşəm evində, mən imtina görmüşəm bu studiyaya gəlməyim. Mən imtina görmüşəm, mənim o adlı qızım yoxdur, oğlum yoxdur. Mən imtina gördüm biraz öncə, qızı Fatimə milyonların qarşısında, mənim o adlı atam yoxdur dedi. Çox görmüşük bu imtinalar. Məncə ilahə haqlıdır. Mən ilahə üçün yazılan o cümlələrin çoxunu söyləmədim. Amma gəlin nəzərə alaq ki, o qadın, onun bir cümləsi var idi. Mən o cümlə üzərində dayanmıram. Çünki o qadına da mən söz verdim, sənə də söz verdim. Yaxşı, görmək... Qaranlıq, zülmət bir küçədə, zülmət içərisində bir qızın, gənc qadının bağırtısını mənə xatırlatdın İlahə. Ata, ana, qohum, əğraba tərəfindən qəbul edilməyən Və sonradan bu dərdi, bunu bilib, dərdə tutulub, bu dünyadan köçən anamı xatırladım. Sənə görə anamı itirdim, sənə görə hər şeyimi itirdim və dünyanın o başına başımı götürüb qaçdım. Qaçdım, qaçdım. Bilirsiniz necədir? Burada çox axtarışlar var. Burada ilahə var. Burada, bax, Şahnaz, yeri gəlmişkən gəl, sənə də mənim xəbərim var. Şahnaz var. Burada Katya var övladı üçün. Baxın, özdə o Rəşad mənimlə bağlı hər yerə müraciət edir. Rəşad, rahat ol ki, sənin kimi Katya'da müraciət etdiyin yerlərə müraciət edibdir. Və çox təəssüf edirəm ki, məndən müraciət edirsən.
Məndən müraciət etmə. Övladını axtaran Katyadan haqqında danış ki, gəlib öz haqqını tələb eləyir. Amma sənə bir şey deyim. Sənin müraciət etdiyin bütün ünvanlara bu qadın artıq 4 gün öncədən müraciət edib. Rusiya vətəndaşı qızı üçün. Rusiya vətəndaşı qızı üçün, Rusiya məhkəməsinin çıxartdığı qərarın icrası üçün Bakıdadır, əzizim. Bizim də studiyamızdadır. İnşallah, balasına qovuşar. Amma sənin axtarışın bir fərqlidir, ilahi. Səni məcbur etməyəcəm, çünki mən sənə bir söz vermişəm. Mən o sözümü tutmasam, bir ömür boyu vicdan əzabı çəkəcəyəm. Və mən bilirəm ki, əgər bütün hər şey bu studiyada olsa, sənin həyatın darmadağın olacaqdır. Mən istəmirəm ki, sən o gözəl, sənə baxan, sənə həyat verən, sənə analıq edən, səni qızı kimi böyüdən, övladlarından daha çox istəyən, daha çox sevən qadının qəlbi yaralansın. O yaralanmasın. Məncə, sən ən düzgününü etdin. Sən ən düzgün qərarı verdin. Etsin, küssün, imtina etsin sənlə. Sən onsuz da onunla yaşamaq üçün axtarmırdın ki, kimliyini bilirdin. İstəsən, burada, efir kənarında, sadəcə, özün istədiyin kimi, görüş. İstəməsən də, mən sənə söz vermişəm, səni məcbur etməyəcək. Bir dəqiqə alın. İstəsən gedə bilərsin. Buyurun. Buyurun, gedə bilərsiniz. Gedin sonra, əməkdaşlarımız.